Salam, artıq neçə gündür ki ölkəmizə qar yağır. Qar yağır, o deməkdir ki, Forsaj Klub növbəti yürüyüşünə hazırlaşır. Bugünkü yürüyüşümüz test drive xarakterlidir. Kolonda 3 avtomobil olacaq. Bu 3 avtomobildən biri mənə daha çox maraqlıdır. O da Jack T8. Jack T8 avtomobilinin təqdimatını mən yayda sizə etdim. Və təqdimatda dedim ki, bu avtomobili yolsuzluq şəraitində test edəcəm. Artıq o vaxt gəldi. Bu avtomobil stok vəziyyətində yolsuzluqda test olunacaq. Jack T8 pikapını bizə Performans Center təqdim edib. Və hal-hazırda giləzini keçmişik, xızı yolunun üstündəyik. İstiqamətimiz Altağac, amma Altağaca çatmamış Dubrara dönəcəyik, Dubrar istiqamətinə. Və Jack T8 stok vəziyyətindədir, mən onu stok vəziyyətində idarə edirəm. Nə təkərləri dəyişirilib, nə maşına bir əlavə quruğu quraşdırılıb. Bir də nə əlavə götürmüşəm, zəncir götürmüşəm təkər üçün. Çünki hava şəraitinə baxın, hələ bura girəcəkdi. Qardır, buzdur və yuxarıda deyirlər, haradasa bir yarım metrdən yuxarı qar var. Və gördüm ki, avtomobil artıq çətini çəkir, arxa təkərlərə zəncir taxacam və ehtiyac olsa qabaq təkərə də zəncir taxa bilərik. Xatırladıram ki, istiqamətimiz Altağacdır. Klubun 2 dənə avtomobili, Toyota Land Cruiser 80 və Niva avtomobili sadəcə dəstək üçün gəliblər bugünkü gündə yanıma. Yürüyüşdə iştirak edəcəklər və mənimlə bir yerdə olacaqlar. Bu yürüyüşdə biz çalışacaq sizə avtomobilin texniki parametrlərini qabardaq. Mühərrikin gücünü, transmissiyanın iş prinsipini, razdatkanın işləmə prinsipini, maşının tam potensialını sizə yolsuzluq şəraitində çalışacaq göstərək. Bu əsl ekstremi bunu yaşamaq lazımdır. Forsaj sərhədlərə yox deyir. Bu gözəl mənzərəni gördünüz də yollarda. Artıq biz yolsuzluq istiqamətinə döndük. Yoldan döndük, Vərdah tərəfə qalxırıq. Burada xeyli qar var, bir 30 cm qar var, amma mənə elə gəlir ki, qabaqda bir 50 cm, 60 cm qar çox olacaq. Avtomobil hələ ki, pis özünü göstərmir. İndi birazdan avtomobilin texniki parametrlərindən danışacaq. Və siz bu avtomobilin iş prinsipini, avtomobilin keçid qabiliyyətini daha da qəliz məkanda görəcəksiniz. Getdik. Deməli, burada nə baş verdi? Jack T8-lə qalxdım bu yüksəkliyi, bir dənə fikir verin. Hazırlıqlı yolsuzluq avtomobili arxada gəlir, yolu mən açıram. Və mənim bugünkü gündə sürdüyüm avtomobil stok vəziyyətindədir. Nə təkəri var, adi
Təkərlərdir, şəhər təkərlərdir. Təkər yox, bir şey yox. Bu vəziyyətdə bu maşını hələ ki bura kimi sürdüm, gətirdim. Burada maşın biraz çətinlik çəkdi. Əslində inersiyonla qalxmaq olar, sadəcə maşına əziyyət vermək istəmədim. Burada mən avtomobilin indi təkərini, təzyiqini azaldacağam aşağı. Facebookda bəzi söhbətlərlə rastlaşırdım. Hər öz bir fikrini söyləyir. Biri deyir ki, qar vaxtı təkəri boşaltmaq düz deyil. Qar vaxtı, nə bilim, belə olmalıdır. Bax, izah eləyirəm sizə. Ay cəmat. Təkərin təzyiqi boşalmalıdır mütləq. O halda boşalmır ki, sizin təkəriniz doğrudan da buz üçün, qar üçün nəzərdə tutulub. Onda boşalmağa ehtiyac yoxdur. Məsələn, Rusiyada neçə fəsilli təkər istifadə edirlər. Qışda təkər hamısı dəyişir. Qış rejiminə keçirlər, yayda isə yay rejiminə keçirlər. Sadəcə bizdə qar az olduğuna görə biz 4 fəsilli təkərlə sürürük və təkərin səzliyi azalmalıdır mütləq. İstər bunun buzu olsun, istər qarı olsun, istər palçığı olsun, təkərlər azalmalıdır. Bəziləri deyirlər ki, azalmamalı. Əslində azaltmaq lazım. Yenə deyirəm, azaltmamaq o şərt ilə ki, sənin təkərin buz üçün nəzərdə tutulub, qar üçün nəzərdə tutulub. Onda hə, sən azaltmaya bilərsən. Xüsusi təkərlərdir, slikdir, sonra şüpli təkərlərdir. Onlara hə, ehtiyac yoxdur. Bunda isə mən indi təkərin təzyiqini aşağı salacağam və çalışacağam bu yüksəkliyi qalxım. Qalxması isə mən zəncir gətirmişəm. Artıq zəncirdən istifadə edəcəyik. Bizim hədəfimiz bundan daha yuxarı yüksəklikdir. Təkərin təzyiqi 2-dir. Mən bunu hardasa 1-5-ə kimi salacağam. O şərtlə ki, aşağı salıram, təkər borddan atmasın. Təkərin təzyiqi aşağı olsa, təkər başlayacaq, borddan atacaq və problem yaşanacaq. 1-5 buna kifayət edər. Boş təkərlə yüksək sürətlə sürmək olmaz maşını. Performans Center'ın bizə təqdim etdiyi Jack T8-lə yüksəklikləri fəth eləyə gedirik. Bizə dəqiqə buradan çıxaq vəziyyətdən. İstəyirəm avtomobilin biraz mühərikinlə danışım. Avtomobil 2 litr həcmli turbo dizel mühəriklə təchiz olunub. 139 at gücündədir və 6 pilləli mexaniki transmissiya ilə. Bu avtomobil Ram üzərindədir. 2 hissədən ibarətdir avtomobilin üst hissəsi. Biri salonda, arxa pikapın yük hissəsi də addenlik konstruksiyadır. Ram olduğu üçün bunun həm yük götürmə qabiliyyəti çoxalır avtomobildə, həm də dözümlüyü. Avtomobil ön hissəsi, askısı müstəqil askıdır. Arxa isə körpüdür, resorlar üstündədir. Pis göstərmir. Yəni ki, mən bunu stok vəziyyətində idarə edirəm. Bu bizdə realitidir də. Bizdə nə baş verir, biz onu göstəririk. Biz maşını tərifləmirik. Biz demirik ki, maşın təyyarədir, uçacaq. Yəni ki, hər şey göz qabağındadır. Batsa da göstərəcəyik onu. Keçsə də göstərəcəyik ki, avtomobil getdi. Hal-hazırda gedirik. Bir dənə yolda təkərin havasını buraxdım. Qalxa bilmirdim, havasını buraxdım və başladıq hərəkət etməyə. Və zəncir də var. Qəliz vəziyyəti olsa, zəncirdən istifadə edəcəm. Avtomobil hal-hazırda stok vəziyyətindədir. Mühərrikin gücü çatır, pis deyil. Bir də onu deyim ki, Jack T8-in yük götürmə qabiliyyəti 900 kq-dır. Bunu da mən test edəcəm növbəti verilişlərimizdə. Yəni 900 kilo yükü vuraraq avtomobillə pikapa uyğun testlər edəcəm. Siz elə bilməyin ki, qardı avtomobil burada problem yaşamır. Əslində, birinci avtomobil yol açır. Ən güc, çox güc də ona düşür. Yəni ki, bizim yolsuzluğda, biz off-road-a gedəndə
güc birinci avtomobilə düşür və axırıncı avtomobilə düşür. Niyə? Birinci avtomobil yol açır, çətinlik çəkir, yol açır. Avtomobillər keçəndən sonra axırıncı avtomobil isə o keçdiyi kalyalar var, dərin cığırlar. Orayla gəlir, orada əziyyət çəkir. Salondan danışmağa ehtiyac yoxdur belə artıq. Salon avtomobilin görünüşünə görə deyil. Avtomobilin görünüşünə baxsan pikap deyəndə adam oturan maşına deyər ki, salon da adi salondur. Burada hər şey yüksək səviyyədədir. Yəni superdir görünüşü, hər bir şey oturacaqların quruluşu. Yəni mənə bugünkü yürüyüşdə salon maraqlandırmır. Performans sentrə gedib orada salonda baxarsınız. Mənə əsas keçid qabiliyyətidir. Burada bir məqam da var. Avtomobilin arxa çarxları çəkir və siz avtomobilin ön körpülərini düymə vasitəsilə cihaz panelindən qoşa bilərsiniz. Yenə mən əvvəl də qeyd etmişəm, indi də qeyd edirəm ki, mənim xoşuma gələn rıçaqdır, dədə-baba qaydası. Amma bu da bəzi insanlar üçün komfort yaradır. Bu necə qoşum, qabaq necə qoşulur, rıçaqda polojeniya, istiqamət necə olmalıdır. Burada artıq hər şey göz qabağındadır. Adətən arxa çəkərdi. Sonra düyməni dəyişirsiniz. Bu polojeniyə qoyanda düyməni siz avtomobilin dördü də çəkir və siz sürətlə hərəkət edə bilərsiniz. Buzun üstə, qarın üstə, qumun üstə. Amma avtomobil artıq əziyyət çəkəndə siz 4 loya çevirirsiniz. Transmissiyanı 4 loya çevirirsiniz. Avtomobilin sürəti alınır, amma gücü çoxalır. O da ağır şəraitdə üçün. Məsələn, hansısa bir dərin palçıq keçirsiniz. Nəsə dartmaq istəyirsiniz, yük çəkmək istəyirsiniz, hansısa maşını çəkmək istəyirsiniz. Məsələn, maşın yüklüdür, qalxa bilmirsiniz. Artıq ondan siz istifadə edə bilərsiniz. Sürətlər qutusuna baxın, 6 pilləlidir də transmissiyası. İndi mən 2-yə verirəm və 2 ilə tərpənirəm. Əla. Yanacaq sərfiyyatı isə haradasa indi dağdayam və yolsuzluq şəraitində sürəm 13 litrədir. Samir, blokirovkaları qoş. Qaz ver, get, əla. Baxın, bax, offroad yolsuzluq maşınları nəziyyət çəkir. İndi zəncir taxacaq hal-hazırda maşına. Zəncir, artıq buradan o yana gedə bilmədim. Avtomobil burada gedmək üçün gələk arxa körpüdə diplok olsun, təkər olsun və zəncir, arxa təkərlərə taxadım zəncir. Zənciri quraşdıran şaxlar isə bizim klubun üzvləridir. Əhməd nə də istifadə edir? Çəklişin sonu bilinəcək, bu tez rayımızın sonu bilinəcək ki, Əhməd nəyə qadirdir. Aleykum salam qardaş, nətərsən? Nətərdir vəziyyət. Yaxşıdır, şükür Allah. Sağ ol, bu maşını yoxluyuruq, test edirik. Buradan o izə, amma bu təkərlə sepsiz çıxa bilməz. Yox, daha burada ilişdim qaldım. Buradan o izə sepsinə gedəcəm. Çək şaxları. Çünki Pərvizin klienti çox alacaq da, məsələ, Vito düzəldirsə, indi gələcək elə zəncir dalınca. Pərviz, zənciri düyəcəyin üçün elə. Aydın qaytar, aydın qaytar. Performans sensor. Samir, blokirovkaları qoş. Thank you.
Hədəfimiz az qalıb, haradasa bir 400-500 metrədən sonra biz hədəfə çatırıq. Bura kimi nə proses baş verib, ondan danışmaq istəyirəm. Bu dərənin aşağısında avtomobil qalxa bilmədi və qərarı verdim ki, artıq zənciri taxma vaxtıdır. Zənciri taxdıq, nə baş verdi? Zənciri taxdıq, təkərin biri başladı boş-boşuna zəncirin içində fırlanmağa. Nəsə, nə qədər sıxdıq, alındıra bilmədik. Və yenə stok vəziyyətdə bu avtomobili bu yüksəkliyə qaldırdım. Bax, videoda da görəcəksiniz ki, Toyota Land Cruiser 80 əziyyət çəkir qalxmağa, amma qalxır. Jack T8 yəni gəldi stok vəziyyətində. Video çıxanda, siz videonu görəndə, sonra altından bəziləri yazır ki, mənim test drive-larım olub, altına yazır, mən ora 07 ilə gələrəm, mən ora nə bilim Moskvi ilə gələrəm, mən ora samolyotla gələrəm. Qardaş, bu maşındır. Gələn varsa gəlsin. Nə vaxt istəyir? Nə vaxt istəyir? Sadəcə bizim test drive-da, Forsaj klub tərəfindən keçirilən test drive-da hər şey reallıqdır. Nə görsənir bu test drive-da? Bu yolsuz hamısı reallıqdır. Jack T8 hələ ki ona tapşırığın ötəsindən gəlir. Burada nə baş verəcək? Bax burada. Bu 405 metr hündürlüyü dinamik strapa var. Dinamik, elastikdir. Toyota Land Cruiser-ın arxasına qoşacaq və buradan çıxardacağam bu məsafəyə kimi. Haradasa bir 10 metr. Və çalışacağam yenə hərəkətə davam edim. Azərbaycanda pikap seçimi çoxdur. Hər brend öz pikapını tərifləyir. Mən test elədiyim avtomobilləri tərifləmirəm, mən olanı göstərirəm sizə. Bu avtomobillə Azərbaycanda olan brendlərin hamısını duelə çağırıram. Gəlsinlər. Nəhayət hədəfə çatdıq, yüksəkliyi fəth etdik, Jack T8 ilə hazırlanmış yolsuzluq avtomobillərlə hərəkət etdik bugün. Cəmi haradasa o yüksəklikdə dedim, maşın yanaki qalmışdı, orada 30-40 metrə dinamik strapayla dartdıq maşını və qalan məsafəni avtomobil özü fəth etdi. Jack T8 avtomobil mənim fikrimdə bugün özünü doğrultdu, yolsuzluqda özünü doğrultdu. Stok vəziyyətdə bu avtomobil superdir. Aşağıda kənd cəmiyyəti var idi. Hətta avtomobilə baxıb deyirlər ki, biz inanmırdıq ki, bu avtomobil bura qalxar. Onların hamısı Niva UAZ sürən adamlardır, kənd əhalisidir. Burada yaşayanlardır. Deməli, istəyirəm qısa bir bu avtomobil haqqında məlumat verim. Bu avtomobilin uzunluğu 5325 mm-dir. Eni 1880 mm-dir. Hündürlüyü isə 1830 mm-dir. Avtomobil yük götürmə qabiliyyəti 9 kg-a qədərdir. Yəni ki, iş adamları üçün, fermer işidir, nə bilim, təsərrüfat işidir, bu avtomobil tam yarayacaq. Keter həcmli turbo dizel məhərrik 139 at gücündə pis göstərmirdi, 6 pilləli transmissiya ilə ideal işləyirdi. Yəni, dağlarda bu boyda nagruska ilə hərəkət etdik, onu stir sələrqə göstərirdi, yanacaq sərfiyyatda. Çox adam fikirləşir ki, bu avtomobilin ehtiyat hissələri olmur, normal ustalar olmur. Performans Center bu avtomobillərin sizə ehtiyat hissəsində təklif edir və ustalar hansı ki xüsusi təlim görüblər, bu avtomobil təmirini siz Performans Center-də rahat etdirə bilərsiniz. Əgər siz bu avtomobilləri, bu pikapları, Jack T8-i Performans Center-də əldə etsəz, sizə 120 min
garantiyadır. Yani 120 min bu maşın tam performans center tərəfindən əminliklə garant dururlar. Bu maşını sürə bilərsiniz. Heç problem. Yəni heç 120 minə də ehtiyac olmaz inşallah. Bu SLX-də bunu yaşamaq lazımdır. Forsaj sərhədlərə